Bilirik, balacalar çirklənməkdən və evi çirkləndirməkdən xüsusi zövq alırlar. Bu, sizin evdə də belədir? Bəs fikirləşərdiniz ki, bu sizin uşağınızı məşhur edə bilər? Bəli, sadəcə uşağın çirklənmiş və təmizləndikdən sonraki halının fotolarını bizə göndərin. Ən çox like-ı siz toplayın və körpəniz Aura gigiyenik kağız məhsullarının qalibi olsun. Gələcəkdə uşağınız Aura qəhrəmanlarından birinə də çevrilə bilər. Göndərilən fotoların hər birində mütləq Aura paketi görünməlidir.